12 noyabr Konstitusiya günü münasibətilə Şəkidə Tələbə Gənclər Təşkilatının və Debat Klubunun bir qrup gənci flashmob keçirib. Flashmob Şəki Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə Bəxtiyar Vahabzadə Parkında baş tutub. Flashmobda 30-a yaxın gənc iştirak edib. Flashmobun keçirilməsində məqsəd gənc nəslin kitab olan marağının yüksəldilməsi olub. Gənclərimizi kitab oxumağa həvəsləndirmək, mütaliəyə meyilləndirmək aksiyası məqsəd daşıyır və həm də ki, Konstitusiya günümüzlə bağlı cəmiyyətdə, insanlarda kitab oxumağa, konstitusiyamızı öyrənməyə, hüquqları və vəzifələrimizi öyrənməyə bir səslənmə xarakteri daşıyır. Artıq gənclərin çoxusu internetlə sıx əlaqədə olduğu üçün kitaba marağın azlığı göz qabağındadır. Bizim bu flashmobu keçirməkdə məqsədimiz həqiqətən də keçmiş adətlənmələrimizi, mentalitetimizi irəli çəkmək idi. Çünki keçmişdə internet olmadığı üçün hər şey kitabdan alınırdı, kitabdan oxunurdu, kitabdan qazanılırdı. İndi nə əldə ediriksə həqiqətən kitabdan əldə edəcəyik. Kitab artıq demək olar ki, mən deyərdim, gənclər arasında 90% arxa plana atılıb. Buna görə də biz çox istərdik ki, həddindən çox istərdik ki, bir Azərbaycan gənci olaraq gənclərimizdən buradan gənclərimizə səslənək ki, kitab oxusunlar, mütaliə bacarığını artırsınlar. Belə aksiyaların keçirilməsi bizim üçün təqdirə layiqdir. Çünki gəncləri belə aksiyalara həvəsləndirmək həqiqətən yaxşı bir şeydir. Hər dəfə istəyirik ki, belə aksiyalar keçirilsin və tez-tez olsun. Şəhər Gənclər və İdman İdarəsinin rəisi Vüqar İskəndərova çox təşəkkür bildirmiş belə bir flashmob təşkil edib bizim üçün və hər bir Azərbaycanlı gəncinin və kiçiklərin böyüklərdən fərqli olmayaraq hər birimiz kitab oxumağa maraqlı olmalı və kitab oxumalıyıq.